Bakıda kriminal avtoritetin qətlinin təfərrüatı məlum olub. Hüquq mühafizə orqanlarından əldə edilən məlumata görə mübariz Budaqlıya atəşi Talih Cəlalov açıb. Hadisə təqib zamanı baş verib, belə ki, qurbanın avtomobili tıxaca düşüb və Talih Cəlalov lüləsi kəsilmiş ov tüfəngindən atəş açıb. Əvvəlcə güllə avtomobilin ön şüşəsinə dəyib, ikinci atəş isə mübariz Budaqlını ölümcül yaralayıb. Qətlin səbəbi isə mübariz Budaqlı ilə Talih Cəlalov arasındakı uzunmüddətli münaqişə olub. Ədavət 2011-ci ildə meydana gəlib, belə ki, mübariz Budaqlı və digər iki nəfər Talih Cəlalovun həyat yoldaşı haqqında çirkin şayələr yayıb. Söz söhbətləri eşidən Talih Cəlalov digər iki nəfəri bıçaqlayıb və buna görə müəyyən müddət həbs cəzası çəkib. Lakin mübariz Budaqlı onun qəzəbindən yan keçə bilib. Bu arada qətlin qurbanı dələduzluqda ittiham olunurdu və 2017-ci ildə Interpol xətti ilə beynəlxalq axtarışa verilmişdi. Kriminal avtoritet 2 ay əvvəl azadlığa çıxıbmış. İlkin dindirilmə zamanı saxlanılan şəxs iyunun 7-sində mübariz Qubadlı ilə avtomobil təmiri səxində təsadüfən rastlaşdığını bildirib. Qeyd edək ki, qətildən dərhal sonra bu hadisənin digər kriminal avtoritet qanunu uğru Nadir Səlifovun əlaltısı Emin Səfərovun amansız qətli ilə bağlı olduğuna dair söz söhbətlər yayılıb. Ancaq bu versiya öz təsdiqini tapmayıb. Xatırladaq ki, hadisə Rəsulzadə qəsəbəsi ərazisində Favorit supermarketinin yanında qeydə alınıb. Belə ki, 43 yaşlı kriminal avtoritet Budaqlı Mübariz Mürsəl oğluna aid Mercedes markalı avtomobilə atəş açılıb. Mübariz Budaqlı başına açılmış atəş nəticəsində həyatını itirib. Bir müddətdən sonra Dövlət Yol Polisi əməkdaşları qətli törətməkdə şübhəli bilinən Cəlalov Talih İbrahimoğlu və Hüseynov Səxavət Orucuoğlunu saxlayıblar. Adı çəkilən şəxslər 10GD021 dövlət nömrə nişanlı BMW X5 markalı avtomobillə hadisə yerindən qaçmaq istəyiblər.